Salam traderlar. Belə bir əməliyyat açacağıq. Şənbə günü 6 bazar bilirsiniz ki, biz ticarət etmirik. Yorğunluq analiz etməyə həvəs yoxdur. Sadəcə bazarda nəsə qopartmaq üçün martingale strategiyası istifadə edəcəyik. Bazar sonsuza qədər eyni istiqamətdə gedə bilməz. O yüzden 1 dəqiqə yuxarı RSI indikatorunu istifadə edirik. 30 zonası yarılıb və düşüş olub və bu yerlərdən hardansa qalxmalıdır yuxarı. Mənfi ilə nəticələnsə sadəcə 2 qat yuxarı 2 qat əməliyyat açırıq və əməliyyatın sonunu gözləyək. Bu strategiyada sadəcə RSI indikatorunu istifadə etməklə gəlir əldə etmək olar. Vacib nüans, balansa nəzarət. Əlbəttə ki, hərə öz balansına görə bunu edəcək. 3, 2, 1 və plus. Əməliyyatımız plusla nəticələndi. Birinci əməliyyat mənfi oldu. İkinci əməliyyat sığorta əməliyyatı sadəcə martingale və plusla nəticələndi. Belə dostlar, burada çətin bir şey yoxdur. Ən vacib nüans emosiyalar və balansa nəzarət. Balansa uyğun olan əməliyyatları açmaq. Daha ətraflı Telegram kanalında bizlə ticarət, vacib xəbərlər, məlumatlar, hər bir şey var. Kanalın bio hissəsində link var. Telegram kanalına keçin. Orada nə lazımsa hər şey qeyd etmişik. Sağ olun.